Əziz dostlar, hər birinizi salamlayıram. Mən Elməddin Muradlı, Avtosfera saytının rəhbəriyəm, Jurnalistika və İnkişaf Mərkəzi İctimai Birliyinin sədri olaraq buradayam. Hər birinizi Polis Günü münasibətilə, Azərbaycan Polisinin yaranmasının 106-cı il dönümü münasibətilə ürəkdən təbrik edirik. Bu tədbirə biz fəxri diplomlarla gəlmişik Avtosfera saytı olaraq və xidmətdə fərqlənən əməkdaşları dəyərləndirməyə, seçməyə çalışmışıq. Görünür, siz komandirlərinizin etimadını doğrultmuşsunuz ki, məhz sizin adlarınız təqdim olunub. Hər birinizə uğur arzulayıram. Baxıram, əksəriyyətiniz kiçik serjant rütbəsindəsiniz. Bu deməkdir ki, siz xidmətə yeni başlamışsınız. Hər birinizə uğur arzulayıram. Bu çətin bir xidmətdir, amma çox şərəfli bir xidmətdir. Polis həm bizim ictimai asayişi, həm də vətən torpağını qoruyur. Mən polis əməkdaşlarının həm 44 günlük savaşda, həm antiterror tədbirləri zamanı torpaqlarımızın qorunmasında şəhid olmalarını, qəhrəmancasına vuruşmalarını da qeyd etmişdim. Və həmişə deyirəm ki, ölkədəki ictimai-siyasi sabitlik təbii ki, Prezidentimizin apardığı siyasətlə bağlıdır, amma onun qorucusu və onun onurğa sütunu Azərbaycan polisidir. Və Azərbaycan polisi bugün doğrudan da ölkədəki ictimai-siyasi sabitliyin bərqərar olunmasında mühüm rol oynayır və hətta mən deyərdim ki, Cənubi Qafqazda Azərbaycan ən stabil, ən sakit ölkələrdən birinə çevrilir və buna görə təbii ki, biz polisə borcluyuq. Əziz həmkarlar, hər birinizi təbrik edirəm. İşlərinizdə uğurlar, həqiqətlər arzulayıram. Bilirsiniz ki, çöl-bayır xidmətinin işi bu günləri asan deyil, çətin deyil. İstər hüquqi dəmərlərin qarşısının alınması, cinayətkarlıqla mübarizə, yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi istiqamətində polis tərəfindən bu dəqiqə ölkə daxilində müstəsna işlər həyata keçirilir. Yol polisi olaraq da bizim üzərimizə düşən vəzifə nədir? Baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınması, hərəkət iştirakçılarının rahat və fasiləsiz hərəkətinin təmin olunması, əsasən də piyada vurmaların qarşısının alınması, uşaq travmatizminə qarşı mübarizə. Bayramınızı təbrik edirəm. Şərəfli və çətin peşənizdə sizlərə uğurlar arzulayıram. Çox sağ olun. Hədiyələrimiz Azərşun Holding tərəfindən var. 156 evakuasiya xidməti tərəfindən var. 149 təlim mərkəzi və eyni zamanda Jetor Azərbaycan avtomobil şirkətini tanıyırsınız. Və o da 10 gün müddətində sizə bir hədiyə eləyir. Əgər indi imkanınız varsa, maşın almaq istəsəz, sizə Avtosfer saytı adından müraciət eləsəniz, böyük bir güzəşt olacaq. Və Jetor Azərbaycan rəhbərliyi də sizi ürəkdən təbrik etdi və az öncə də danışdı.